Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugünkü videomda çox asanlıqla hazırlanan yumuşak, ləzzətli keks reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan yumuşak, ləzzətli bir keksdir. Çox yaxşı da pişib. İndi keçək hazırlanma qaydasına. Əvvəlcə keksin qəlibdən yaxşı çıxması üçün kərə yağı ilə qəlibin hər yerini yaxşı-yaxşı yağlayırıq. Yağladıqdan sonra xəmiri hazırlayana qədər qəlibi soyuducuya yerləşdirirəm. Xəmir üçün qaba 2 ədəd sındırdığım yumurtanı əlavə edirəm. 5 yemək qaşığı şəkər tozu, çay qaşığının ucunda az duz. Bunları mikserlə yaxşı qarışdırıram. Belə mayoneza oxşar bir qarışma alınır. Alınan qarışıma 1 stəkan duri yağı əlavə edirəm. 3 dolu yemək qaşığı xama, 1 paket vanil, 2 çay qaşığı yumuşalmış kərə yağı, 1 çay qaşığı limon qabığı, 1 çay qaşığı da sıxılmış limon suyu əlavə edirəm. Bunları da mikserlə az qarışdırıram. Ələyə un tökürəm. 2 stəkan, 1 paket qabartma tozu qarışdırıram. Un qarışımı qaba əliyirəm, hissə-hissə. Artıq mikserlə deyil, spatula ilə aşağıdan yuxarıya doğru qarışdırıram. Un bitənəcən qaba əliyirəm, qarışdırıram. Hazırlanmış olduğum xəmir kütləsinin hamısını soyuducuda gözlətdiyim yağlı qəlbin içərisinə boşaldıram. Formanın içinə yayıram, hər tərəfində eyni olsun. Belə kəsiklər edirəm üstündə. Qabaranda hər tərəfi eyni qabarsın. 180 dərəcəlik sobada 35-40 dəqiqə pişirirəm. Keksin bişdə hazır oldu. Artıq sobadan çıxartmışam. Çöpünə yoxluyuruq. Ələ yapışmırsa. Deməli, içdə yaxşı pişib qoyuruq. Tam soyuyur. Soyduqdan sonra keksin üstünə belə bir qab qoyuram. Çevirirəm. Qəlibdən də çox yaxşı çıxdı. Gördüyünüz kimi çox yaxşı pişib. Soyduqdan sonra üstünə biraz şəkər kirşanı səpirəm. Kəsək görək necə alınıb keks. Çox yaxşı pişib. Gördüyünüz kimi yumuşaq, ləzzətli bir keks alınıb. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.